Məlumdur ki, fənnimiz informatika və təhsildə KT fənnidir. Mövzumuz xətti strukturlu alqoritmlərin proqramlaşdırılmasıdır. Mövzunu iki kiçik plana ayırmışam. Demək, bir, mənsub etmə operatoru və onun yerinə gətirilmə qaydası. İki, giriş-çıxış operatorlarının formatlarının verilməsi. Bu isə ədəbiyyat siyasıdır. İstəyirəm. Ədəbiyyat siyasıdır. Təbii ki, sizlərə biz materiallarımızı veririk. Elektron variantda lazım olarsa bu ədəbiyyat siyasından istifadə edə bilərsiniz. Birinci plana keçək. Birinci plan dedik ya, mənsub etmə operatoru və onun yerinə yetirilmə qaydası. Demək ki, mənsub etmə operatoru hər bir alqoritmik dilin əsas operatorudur. Onun vasitəsilə biz dəyişənə yeni qiymət verə bilərik. Mənsub etmə operatoru özü iki simvoldan, yəni qoşa nöqtə və bərabərlik simvolundan ibarətdir. Yəni, bu iki simvolun birləşməsindən mənsub etmə işarəsi əmələ gəlir. Ümumi yazılış forması isə bunun aşağıdakı kimidir, P bərabərdir. P burada dəyişənin funksiyanın adıdır, V isə ifadədir. Mənsub etmə operatoru ümumiyyətcə aşağıdakı qayda yerinə yetirilir. Əvvəlcə, mənsub etmə simvolun sağındakı olan ifadənin qiyməti hesablanır. Sonra isə alınmış nəticə, demək, simvoldan sonda olan dəyişənə mənsub edilir. Aşağıdakı misallardan da bunu görə bilərik. Ümumiyyətlə, mənsub etmə operatorunda dəyişən və ifadə eyni növlü olmalıdır. Çox vaxt standart növlərdən də hər hansı biri olur. Bəzən ifadənin bir qiymət, dəyişənin isə digər bir qiymət almağı da mümkündür. Məsələn, tutalım, ifadə tamdır, dəyişən isə həqiqidir. Bu zaman ifadənin bu tam növlü qiyməti həqiqi növə çevrildikdən sonra dəyişənə mənsub edilir. Və ümumi halda, ümumiyyətcə, ifadənin hansı növ olması onun tərkibinə daxil olan dəyişənlərin, konstantların və funksiyaların, həmçinin onlar üzərində aparılan əməliyyatların xarakterləri müəyyən olunur. Gördüyünüz kimi, mənsub etmə operatorunun ifadəsi aşağıdakı elementlərdən təşkil olunur. Dəyişənlər, konstantlar, əməliyyat işarələri, mötərizələr. Hansı ki, bunlar bizə keçən mövzumuzdan sizə məlumdur. Və həmçinin biz oradan ifadə danışanda, yəni keçən mövzumuzda oradan hesab əməliyyatları vardır ki, hansı ki bu əməliyyatlar dedik, soldan sağa əməliyyatların üstünlük dərəcələrini nəzərə almaqla hesablanmalıdır. Onlar bunlardır, inkar etmə, yəni məntiqin inkar etmə, qurma bölmə əməliyyatları, həmçinin DIV mod, məntiqi forma bu həmçinin sizə keçən mövzudan məlumdur. Toplama çıxma əməliyyatları, həmçinin məntiqi toplama və müqayisə əməliyyatları bərabər, eyni bərabər, böyük bərabər, kiçik bərabər və s. Keçək ikinci mövzumuza, özür istəyirəm, ikinci plana giriş-çıxış operatorlarının formatlarının verilməsi. Ümumiyyətcə, hər bir proqramda, həmçin sadə bir proqramda onun giriş-çıxış proseduru olmağı vacibdir. Pascal dilində giriş-çıxış əməliyyatları üçün standart input-giriş, output-çıxış demək fayllarından istifadə olunur. Əgər proqramda bu əməliyyatlar tətbiq edilərsə, bu zaman bu faylların adları sərlövhədə göstərilməlidir.
Serlöf'e de bizden sen geçen mevzumuzdan malumdur. Bazı ki dedi ki o program strukturunda gelirlenmiştir. Serlöf'e özü bir satirden ibarettir. Satirde asasen program sözüyle başlayır. Bundan sonra programa bildiğimiz ad, yani program adı gösterilir. Giriş, çıkış, prosedürleri, hepsinin programcısı teşkil ettiği ve programda istifade olunan faillerin adları kayıt olunur. Giriş operatörleri, ümumiyyətcə dəyişənlərə ədədi qiymət vermək üçün bu mənsub etmə operatörlərindən istifadə edirik. Ancaq bundan yalnız bu mənsub etmə operatörlərindən istifadə etmək bu proqramın universal olmağı demək deyil. Ona görə də burada biz artıq dəyişənlər daxil etmək üçün əlavə olaraq RIP operatörlərindən istifadə etməliyik. RID operatörünün özünün 3 yazılış forması verilibdir, yapar. Bu yazılış formanın istənmək üçünün birini biz proqramda istifadə edə bilərik. Təbii ki, bu artıq proqramı işləyən istifadəçinin özünün seçimi ilə bağlıdır. Sadəcə orada, burada bir məsələni bildirim ki, sizə burada RID operatörü, bu yazılış o deməkdir ki, dəyişənləri adıcı olarak bir sətirdə daxil edilir. Bir dilində isə hər dəyişənin özəli bir sətirdə daxil etməsi üçün istifadə olunur. Həmçinin burada RID operatörün qarşısında təbii ki, mərkəzi bir dəyişənləri göstəririk və proqramın icrası zamanı biz bu dəyişənlərə qiymətlər vermək üçün onları bu şəkildə daxil edirik. Məsələn, burada göstərmişik, tutalım A, B, C dəyişənləri verilir və bunlara biz proqram icrası vaxtı qiymətlər verməliyik. Məsələn, A'ya 5, B'ya 17, C'ya isə 6.2 qiymətini vermək istəyirik. Və proqramı icra edən zaman bu qiymətləri verilmişdə, daha doğrusu bu qiymətləri verən zaman biz boşluqdan istifadə edilməliyik. Yəni, hər bir rəqəmin arasında mütləq bir boşluq qoyulmalıdır. Və bundan sonra enter düyməsi sıxıldıqda artıq biz lazım olan proqramın lazım olan cavabı alınmış olur. İkinci isə çıxış operatorlarıdır. Çıxış operatorları vasitəsilə emin yaddaşında olan verilənləri ekrana çıxarmaq üçün istifadə olunur. Həmçində yadınızdadırsa biz alqoritm mövzusunda orada bloklardan danışanda chat blokunda danışmışdıq. Həmçinin bu write demək operatı bir növ chat prosesində istifadə olunur. Yəni write-i görün bilin ki bu yəni chat deməkdir. Təbii ki bu chat dedikdə burada biz hesablayacağımız funksiyanın demək adını orada funksiyanı qeyd edirik və proqram icra olunduqdan sonra və cavablar həmin hissədə görsənir və çapa verilir. Həmçinin bu write operatorunun da 3 yazılış forması var. Bunlar bu yazılışlardan hər biri bəyat etdiyimiz kimi müəyyən formada olur. Yəni birini bir sətir, digərini hər bir sətirdə məsələn birini göstərir, bir sətirdə qeyd olunmağı və ya da digərində hər birinin ayrı-ayrı sətirdə qeyd olunmağını göstərir. Əslində bunu bir write operatoruna yazmaqla, yəni ən sadə formasını deyək, bakın burada write x deyim. Yəni burada cavab alacağımız dəyişəni göstəririk, bura daxil edib. Bunu yazmaq bizim üçün kifayətdir. Məsələn, burada bir şey də var ki, proqramın icrası vaxtı bir cavab alanda görürük ki, bəzən tam hissəni, bəlkə kəsir hissənin cavab uzun formada alınır. Həmən onların qarşısını almaqdan ötürü, daha doğrusu belə deyək, yuvarlaşıb kiçiltməkdən ötürü biz digər bir əməliyyatı yerinə yetirə bilərik. Məsələn, burada yazılıb write x 2.5.
Bu yani X değişken için çıkışta çıkış kurğusu 5 mövqe ayrılır. İkinci bu yazışa bakaq. Write X, M, N. Burada demek M X üçün çap kurğusunda ayrılan mövqelerin sayıdır. Yani tam hissəsinin. N isə kəsr hissəsinin o mövqelerin sayıdır. Mesela misal göstermişiz. X 10, ya yani X 2 nokta 10 2 nokta 3 şeklinde yazılıb. Belə yazanda görürsünüz ki, nəticə bu olacaq. Yani tam hissədə 10'luq rəqəm 72, kəsr hissədə isə 347. Yani 72 tam 1347. Yani 3 yazmış deyilir, bura kəsr hissədə 3 mövqeyi ayrı. Yani gene deyim, bunun çapta belə yazsa, ya belə yazsa bunun hələ də çox əhəmiyyəti yox. Sadəcə olaraq burada rəqəmləri kiçiltməkdən ötürü bunu tətbiq eləmək olar. İndi isə biz bunu proqram üzərində göstərək. Təbii ki, bu da yazılı formada. İnşallah biz laboratoriya dərsindən bir də dərs hazırlayacağım. Sırf laboratoriya bağlı və translatorla həm işləməyi öyrənəcəksiniz, həm də proqram necə qurulur, qiymətdən necə alınır, ekranda necə görsənir, bunu inşallah görəcəksiniz. Məsəl üçün misal verilib, x bərabər a kvadratı vuraq b minusə bölək a minusə. Vermiş faydayı hesablamaq üçün blok sxem və proqram tərtib edin. Blok sxem bizə əvvəlki alqoritm mövzusunda sizə məlum halda olsa, gələ proqram bölməsinə. Demək, proqram tərtib edəndə dedik ki, proqram sözü ilə başlayır. Boşluq buraxır, burada proqrama sistemden bir ad verir və input, output, girişi prosedurlarını göstərir. Növbəti sətirdə var bölməsi, yəni dəyişənlər bölməsi, keçən mövzudan sizə məlumdur. Ondan aşağıda isə həmin dəyişənləri və onun tipini göstərir. Yəni, həqiqi tip olmağı göstərir. Yəni, burada real həqiqi tipi gedirir. Yəni bu sətri bu varın qarşısını yazmaq olar. Vardan sonrakı sətri də yazmaq olar. Yəni heç bir problem yoxdur. Sonra isə gəlir proqrama start verilir. Yəni begin açar sözü ilə başlayır. Hansı ki demişdik ki ondan sonra hər hansı bir işarə simvol qoyulmur. Sonra write elin dəyişənlərə qiymət verin. Yenə deyirəm bunu yaza da bilər, yazma da bilər. Çox da əhəmiyyətli deyil. Sonra gəlir read operatoru göstərir. Yəni biz hansı dəyişənlərə qiymət verəcəksə proqramın icrası var. Bu zaman bu operatorun qarşısı bu dəyişənləri göstəririk. Yəni daha sadə dildə desək, bərabərlikdən sağdakı olan dəyişənləri read operatorun qarşısında göstəririk. Ən sadə forması bu. Bundan sonra isə funksiyanın özünü göstəririk. Bu artıq funksiyanın özü proqramlaşdırma dilində yazılış qaydasıdır. Demək x olduğu kimi yazılır. Bərabərlik və ya birinci planda keçidini mənsub etmə işarəsi, yəni iki nöqtə bərabər. Yəni bunu bir növ yazıda belə saxlayın ki, mənsub etmə bərabərlik deyilir. Yəni adi riyaziyyatda bildiyimiz bərabərlik burada iki nöqtə bərabər işarəsindən əvəzlənir. Bundan sonra yazılıb SQL x üzrüsündən burada a olmalıydı. Yəni sadəcə üzrü sayın. SQL a yazılmalıdır. Yəni SQL də standart funksiyalar yanında salat, standart funksiyon yani kvadratı SQL əvəzləyir. SQL A olmalıdır. SQL A bura mötərizədə B minus C bölək A minus C. Buradan demək bir şey yada saxlayın ki, burada asılan mötərizələrlə bağlı mötərizələrin sayı mütləq N olmalıdır. Bu bir. İkinci də buradan o üstünlük dərəcəsində biz danışdıq ki, hesab əməliyyatdan üstünlük dərəcəsində danışanda. Orada bu üstünlük dərəcəsi o halda pozula bilər ki, biz burada dəyişənləri mötərizə daxilində göstəririk. Və mötərizə daxilində göstəririksə, demək bu mötərizə daxilində olan əmələ özü ayrıcalı hesablanır, adi riyaziyyatda olduğu kimi. Əgər biz burada mötərizə olmaz, burada tutalım mötərizə olmasaydı, bu təbii ki, bura B olur, sonra C, ondan C çıxmalıydı. Yəni bu sizə riyaziyyatdan məlumdur. Nöqtəli, hə, bir də bir şey deyim ki, burada fikirlərin birinci sətə nöqtəli vergül qoymalıdır, vardan sonra olmaz, nöqtəli vergül, vergüldən sonra dedik ki, heç bir işarə qoyulmur, növbətdə nöqtəli vergül, nöqtəli vergül, burada da nöqtəli vergül, sonra çapa verəcəyimiz dəyişəni göstəririk,
Yani x'li noktalı virgül ve end nokta. Bu bizim tatlı surat algoritminde kurduğumuz sade program. Ve bu da bu programın blok schemi. Bizim ders inşallah bu kadar. Ben burada dersi saklayacağım. Daha doğrusu dersimiz kurtarır. Ve kimlerin sualları varsa karşı elinden mikrofonlarını açıp sorularını verebilir.